Hər vaxtınız xeyir olsun. Abşeron rayon Məhəmmədi qəsəbəsində yeni həyət evləri satışa çıxıb. Hər biri 3 otaqdan ibarətdir. Qohum ailələr üçün uyğundur. 1,8 sot torpaq sahəsində inşa olunub. Kürsülü və qoşadaşdır. Qazı, suyu, işığı daimidir. Sənəd həm evin, həm torpağındır. İpoteka üçün də yararlıdır. Qiyməti 73 min manat. Real alıcıya endirim mümkündür. Bütün evlərdə kamera sistemi də quraşdırılıb. Kombinin və hamam və sanitar qovşağın aksesuarları da quraşdırılıb. Dəhliz. Sağ tərəfdə mətbəx yerləşir. Hamam və sanitar qovşaq ikisi birlikdə. Bir otaq, ikinci yataq otağı və qonaq otağı. Qiymət 73 min manat, sənədi kupçadır, real alıcıya da endirim mümkündür.